Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otaqlı mənzili təqdim edirəm. Mənzil Alt Parkda yerləşir. Sanitar qovşağıdır. Mənzilin sanitar qovşaqları ayrı-ayrıdır. Mətbəxidir. Mənzil 7 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Mətbəxdən balkona çıxış var. Ümumi sahəsi 90 kvadrat metrdir. 2 otaqlı mənzildir. Binada qaz var. Mənzilin qonaq otağıdır. Gördüğünüz kimi girişdə qardirobu da var. Keçək yataq otağına. Mənzilin yataq otağıdır. Yataq otağından da balkona çıxış var. 7 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Mənzilin sənədi Alt Park şirkətinə məxsus müqavilə sənədidir. Yaşayışlı binadır. Ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.